Səsin son vaxtlar yaman yazırlar səni. Yazsınlar da, yaxşı edirlər. Bu səs yazmanı deyirsən. Yazmışlar, mənə dedilər ki, o vaxt biri danışır ki, Namiq müəllim, birinci yer üçün nə qədər orada xərci var? Qardaş, dedim ki, deyirəm, mən bilirsən, kişi oğlu kişiyəm. Dedim ki, birinci yer avtomobil mən qoyuram. Biri var, özün, kimsə sənə sponsorluq elə. Dedim, abala, mən ora avtomobil qoyuramsa, avtomobilin gərək 3 qatının pulu gəlməlidir ki, bizim neçə reali şov maşın, bir neçə yarışmalarda iştirak eləmişəm. Biz gəlib oran 5-ci olmamışam. Mən ona dedim, 10.000 ver, sən birinci eləyim. Nə var ki, bu? Deyib də, deyib. Deymişəm. İkinci yerə nə qədər? İkinci yerə, yəni maşın qoyurdum o vaxt, avtomobil var idi. Ona görə dedim ki, avtomobil, mənə dedilər ki, deyən ki, Namiq müəllim, mən deyiləm, ekspertizə qərar veririk. Dedim ki, mən demişəm, yaxşı eləmişəm, əlimin içindən gəlib. Niyə? Çünki insan dediyi sözün ağası olmalıdır. Başa düşdünüz? Mən demişəm sonu. Mən arxasında dayanıram. Arxasında dayanıram. Mən oradan gələn səsdən 18% dövlətə vergi kəsirəm. Yəni bu qazancımı deyir. Yəni bu qazancdan başqa. Bax, Namiq mənim dostum, qardaşım. Amma belə bir şey var da. Şov olsa da, Namiq mənim dostum olsa da belə bir şey düzgündür ki, o pulun müqavilində kimsə birinci yerə çıxardı. Namiqdir da eləyir. Nə olsun, cəmaat da baxır ki, deməli bu yaxşı ifadəsidir ki, birinci yerə çıxır. Amma oxuya bilmir, bu da onun pulundan birinci yerə çıxardı. O elə bilməz. Orada avtomobil, bilsin necə? O da yaxşıdır orada. Mənə qulaq, sən de görəm Hüseyin, haqsı yarışmalar SMS-siz, cəmaat evini satır. SMS-dəndir, bəli. Orada SMS də mənə satır, pul da mənə satır. Orada ağa da mənəm, nökər də mənəm. Mən production kimi fəaliyyət göstərirəm. Mən kanalın işçi deyiləm. Mən production kimi fəaliyyət göstərəm. Maşallah. Ona görə mən dərsində 5-əm. Narahat olun.